Scene 2, extreme, take 2, marker. Action. Bəzi Afrika rejissorlarının Hollywoodun mərkəzində film çəkmək arzusu artıq həyata keçir. Ugandalı aktrisa Kleopatra Kohervinin sevincinin həddi-hüdudu yoxdur. Nigeriyalı aktrisa isə bunun inanılmaz olduğunu deyir. Afrikanın müxtəlif ölkələrindən olan bu peşəkar tələbələr təlimləri Hollywood Diqqət Mərkəzində proqramı çərçivəsində keçir. Onlar seminarlarda iştirak edərək film sənayesi sahəsində peşəkarlıqlarını artırmağa çalışır. Rejissorluğun sirlərini öyrənən Egim Fortun Kezi burada hər şeyi əyani görür. Very practical. Burada praktiki təcrübə keçirik. Hər şeyi əyani görmək olur. How do you walk and all that? Bu seminarlarda tələbələrə sahibkarlıq vərdişləri də öyrədilir. Bu, sənə telefonla zəng edib işə çağırmaq kimi deyil. Bu, ifaçılıqdan sahibkarlıq məkanına keçiddi. Bu məkanda şirkətlər yaranır, innovasiyalar baş verir və bütün bunlar müstəqil səslər vasitəsilə yayılır. Bu keçid internetə və texnologiyadakı dəyişikliyə görə baş verir. Tələbələr eləcə də burada özlərini təkcə aktyor və ya rejissor olaraq deyil, həm də brend olduqlarını düşünməyi öyrənir. I see myself as an entrepreneur. The only glitch to that was... Mən indi özümü sahibkar kimi görürəm. Mənim brendimi necə satmaq haqda təsəvvürüm belə yox idi. Ona görə öz potensialından ya imkanların, ya da işin olmamasına görə tam istifadə edə bilmirsən. You kind of sell yourself short sometimes because of the opportunities or because of the lack of the jobs. Tələbələr deyir ki, burada onlar yalnız karyeralarını zənginləşdirmək deyil, həm də Afrikanın kino sənayesini dünya səviyyəsinə qaldırmaq yollarını öyrənirlər. Oh, no, it's okay. I got it all the way just in time. Washingtondan Nərminə Cavalqızı, Amerikanın səsi. And then